Azərbaycan xalqı. Sizdən müraciət edirəm, sizdən xahiş edirəm. Mənim iki dənə evladım haqsız yerə tutulub, iki dənə oğlum. Şahbaz Avraham, Şahbaz Avraşan. Haqsız yerə tutulub. Mənim malım da getsin, balalarım da getsin. Bizə əyəkləyirlər. Ay mənim Azərbaycan xalqım, ay mənim Azərbaycan qeyrətli oğulları, ay mənim nədir Azərbaycan, başıza dolanın, bizə kömək edin, köməksiz qalmışıq, əyəklandıq, əyək altta gedir. Kimdir bizi əyəkləyən? Mahir Quliyev icra başçısı. Kimdir bizi əyəkləyən? Polis rəisi. Polis rəisi Ələddin Səmədov. Kimdir bizi əyəkləyən? Qabil Əliyev. Rayon prokuroru. Rayon prokuroru. Kimdir bizi əyəkləyən? Ələddin Səmədovun xaltını. Bağırov Vaqif. Bağırov Vaqif Nadir oğlu. O odur bizi əyəkləyən. Polis mayoru. Polis mayoru. Kimdir bizi əyəkləyən? Dizməz. Dizməzmin. Dizməzmin. Bədəlov, Ərzuman, Fəzulloğlu. Xahiş edirəm, xahiş edirəm, bu işə son qoy. Bu xahiş edirəm, bizə kömək edir. Ay Azərbaycan milləti. Gəlir ayaq altı. Bax, mənim balalarımın, Rəşadın balalarım çıxa yersiz qalıb. Rəşadın balaları iki ay üçün cahaya keçir, arzusu. İstəyərim Rəşad idi. Körək gətirərim Rəşad idi mənim. Xahiş edirəm, kömək edir. Boyun almırıq polislər aparıb, deyirik ki, atan işə gedib, deyir atam, atam, işdən atamı bıraxacaqlar. Gecə saat 3-ə qədər yatmır mənim balalarım, nəvələrim yatmır, ata yolu gözləyirlər. Xahiş edirik, Rəşadın günahı yoxdur, Rahul da günahı yoxdur, Rahul günahı oldu, heyvanın istəyib, heyvanın pulu istəyib. Ona görə bizə yaxlayırlar, başınıza belə dolanın, qurbanız olun istəyib. Mənə kömək edin Azərbaycan xalqı, Azərbaycanın qeyrətli oğulları, Azərbaycanın gözəl oğulları. Mənə kömək edin, bir anan kimi sizin anınız var, bacınız var. Bunlar ağızlarına gələni deyirlər bizə. Başıma dönüm, qurban olun sizə. Kömək edin, kömək istəyirəm, kömək istəyirəm. Balalarıma azadlıq istəyirəm, balalarıma kömək istəyirəm. Azadlıq istəyirəm, başıma dönüm, qurban olun. O qutaran ürəyim qurban. Başıma dönüm, o fikrini xəyallı ürəyim qurban. Kömək edin mənə, dözə bilmirəm. 68 yaşım var. Mənə əyək altı apardılar, məni döydülər, təhqir elədilər qapımda, evimin içində, evimin içində götürdülər, baltanı çəkdi, özləri bir-birinə vurdu, arqanla qaltanı əldi, yıxdı balalarımın boynuna, rabın boynuna. Rəcəndi ki, o uşağını aparmışdı məktəbə, qonşuda işləyirdi, gəldi gördü, gördü başında, balıda. Gəldi, nə işdi, nə haydi, Rəcəndi götürdülər, apardılar, rafdan qabaq Rəcəndi götürdülər, apardılar. 30 polis. 30 dənə polis nə səbəbə mənim qapıma gəlmişdir, bunu araşdırın, bunu yoxlayın, sizin başınıza dönüm, yoxlayın bunu. Yaxşı, sağ olun başıma dönüm, sizdən xahiş edəyəm, sağ olun, sizdən ümit gözləyəm, ümidim sizsiz, parahım sizsiz, mümkünüm idarəm sizsiz, başınıza dolanım, sizdən kömək gözləyəm, kömək edin mənə, kömək edin Rəşadın balalarına, kömək edin balaca Yaquba, başınıza dolanım, başınıza dolanım. Kömək edin, kömək edin. Bu uşaq nə yazın, nə işin gəlsidir, deyirlər ki, səhsini çıxartmın, məktəbdən oxuruyacaq. Ayıb deyər polislər o sözlə ağzından çıxardırlar. Uşaqlarıma işkəncə verirlər, uşaqlarıma körək vermirlər uşaqlarıma. Apardığım yeməyi vermir polislər, polislər arası. Ələddin Səmədov hala baxır, niyə gözünü açıb bu polis, bir onu idarəlib gəzmir. Bunun polislər, bunların itdirlər nə işlə məşğuldur, başıma dolanır. Kömək istəyirəm sizdən, kömək istəyirəm. Rafın ağacına, ağacına bastılar, döydülər qapıda, mələkçi asmana çıxmış, haçdım başına dönüm. Belə şey olmaz, biz erməni idi bunlar, bunlar ya dedi, almanlar idi, başıma dönüm, belə şey olmaz axı, bunlar düşman idi bizə, görün nə düşmançılıqlar, yox, nə görün nə düşmançılıqları var. Xahiş edirəm, kömək istəyirəm sizdən, kömək istəyirəm Azərbaycan xalqı. Azərbaycanın qeyrətli oğulları, kömək istəyirəm sizdən. Sağ olun, yaxşı. Sağ olun, yol gözləyirəm. Ümidim sizi, pənağım sizi. Deyinəndə nə var deyinə? Bakı İstintaq Tədirtxanasından Şahbazov Rəşadov 3-65-ci kamerası. Məni Biləs Varlayında bu polislə əlaqədar olaraq polis bizi günahlandırır. İki qardaş ikimizi də qanunsuz həyətimizə daxil olduğuna görə məni götürdülər, qardaşımı döydülər, məni də döydülər. Burada baltalanma haqqı hesab olub. Baltalanma hesabında biz iki qardaş heç birimizin əli olmadığına görə bizi günahlandırırlar.
ki, deyirlər ki, qardaşımı vurub Toğrul və İlqar Noruzov polis əməkdaşlar. Onlar vurdular, yıxdılar yerə ki, gördülər, qardaşımı öldü bilib, məni də götürdülər ki, güya ki, sən bu qardaşım polis, Rafail Ağamaliyev, polis əməkdaşım, mənim qardaşım. Halbuki mən həyətə girəndə balta Toğrulun əlində idi. Toğrulun əlində idi, əməliyyatı rəisi. Məni götürdülər, gətirdilər, məni döyə-döyə, əlim qandallı həyətdən, arxadan qandalladılar. Elə bil, erməni əsirliyində idim mən. Məni götürdülər, gətirdilər. Filusda ki, məni döyə-döyə, polis bölməsinin arxasındakı orada Stolova deyilən, polislərin orada çörək yediyi yer var. Orada heç bir kamera yoxdur, ağaclıqdır. Orada adam öldür, heç kimi xəbər olmaz. Məni götürdülər ora. Mənim əlim qandallı arxadan, məni döyürlər. Polis əməkdaşı İlqar Novruzov, Səid adlı polis serjantı, bir İlqar adlı polis serjantı, İlqar Novruzov polis kapitanı, Toğrul əməliyyatçı, bir də cinayət axtarışı rəisi Firudun, bir də Elvin adlı bir serjant. Bunlar məni döydülər ki, gözümün altı zada püskündə idi, qaralmışdı. Mən Bakı İstintaq Təcridxanasına girəndə mən püskündə girmişəm bura. Gözümün altı qara, əzik vəziyyətdə girmişəm bura mən. Alqanın içində xarman. Hə? Alqanın içində xarman imişsən. Hədə alqanın içində xarman eləmişdilər məni. Mən Bakı İstintaq Təcridxanasına girəndə bu vəziyyətdə girmişəm. Sənə nə deyirdilər, onu deyən. Mənə deyirdilər ki, qardaşımın üzünə dur, məni ailəmlə, uşağımla hədələyirdilər. Deyirdilər ki, uşağın məktəbə gedir, yoldaşın işə gedir. Elə götürərim ki, heç xəbəriniz olmaz sizin qardaşımın yoldaşınla, bacılarımla hədələyirdilər, mənim uşaqlarımla hədələyirdilər ki, hökmən qardaşımın əleyhinə izahat ver ki, güya ki, Rafail Ağamaliyevi Rauf Şahbazov vurub, mənim qardaşım. Mən də məcburiyyət qarşısında qalım, ailəmi, uşağımı şey eləməkdən ötürü, yəni qorumaqdan ötürü, anamı, bacımı, uşaqlı. Mən qardaşımın əleyhinə izahat verdim ki, güya ki, Rafail Ağamaliyevə polis əməliyyatçısın, mənim qardaşım Rauf vurub. Kimə izahat verdi? Mən prokuraturada, Qabil Əliyevə, Səidə Mirişova. Səidə Mirişov müstəntiq heç bir tədbir görmürdü bu haqda. Yox, səni alqanın içində görəndə, sən bu vəziyyətdə görəndə, Səidə soruşmadı, səni ekspertiziyaya göndərmədi. Yox, heç bir yerə. Polis əməkdaşı hətta məni saldırdılar yuxarı polisin yanına, bir mayor idi, keçəl bir mayor idi. Baxdı mənim üzümə, dedi, hə, yer çıx get. Mənim əziklərimi fakt halbuki görür ki, əzikəm də, əzik vəzik. Hətta mən polis o əzik ekspertiziyaya gətirəndə, orada Firudunla Toğrul mənim koridorda gördülər ki, dedilər ki, biz dediyimiz kimi deyirsən, izahatı verirsən. Elbin adlı serjantın yanında. Polis işçisidir. Onun yanında polis şöbəsinin koridorunda məni gördülər, dedilər, biz dediyimiz kimi deyirsən. Firudunla Toğrul mənə dedilər bunu. Səni nətər döyürdülər, necə işkəncə verirdilər? Məni inandın dəhşətli dərəcədə. Məni dəhşətli dərəcədə işkəncə verirdilər. Qarnım, əlim arxadan qandallı, təpiklə ağzıma, qarnıma, inan boş böyrəklərimin üstünə vırırdılar. Niyə sən erməni əsirliyində idin? Erməni əsirliyində idi. Şahbaz Quliyevdir, bu əsgər əsirlik olanlar heç elə döyülmürdülər. Mən özümü sanki Ermənistanda hiss elədim. Yəni ki, bir anlığa özümü Ermənistanda hiss elədim ki, yəni ki, mən elə bir ki, ermənilərə əsir düşmüşəm. Və bu vəziyyətdə idim. Bir dənə Allaha yalvarırdım ki, məni da döyməsinlər, saxlasınlar. Məcburdan qalıb dedim ki, yaxşı, siz deyən kimi eləyəcəm ki, bir dənə salamat mən bunların əlindən qutarım. Rəşad, sənə bir dənə söz deyim. Yaxşı, bunlar səni döyürdülər, sənin bu üstübaşı, sizi niyə soyundurmuşdular polis idarəsində? Paltarlarınızı hara göndərdilər? Bakı ekspertiz, mənə dedilər ki, paltarlar mənə heçə demədilər. Və niyə alt paltarından qaldı siz içərdə? Güya ki, dedilər ki, belə olur, burada belə olur, biz sizə paltar verəcəyik, burada polis şöbəsində. Bir dənə söz deyim, sizə yemək indiyənə qədər də Beləsvar polis şöbəsində gedəndə yemək verilmir də eyləntiyə? Evdən gələn yeməklər sizə verilmir? Ora ümumiyyətlə yemək verilmirdi. Hə, yemirdilər bu gələn yeməkləri, kimə verilmişlər? Qardaşın yemək verilmirdi. Gündə iki dəfə sənə yemək gətirilirdi, qardaşınla sənə yemək gətirilirdi. Bə onu hara verirdilər, kim yermiş onları? Onun polis serjantı, KPZ-nin rəisi Elçin Mirzəyev. Yermişlər, hə? Gözünüzdən gəlsin, burnunuzun deşiyin. Bələddin Səfərov hara baxırdı polis rəisi? Bələddin Səfərovla şəhərikdir. Orada dustaqlara verilən ərzaqın pulu satılır. O ərzaqa verilən pullar satılır. Ay, onun mənə adəti yoxdur. Evdən gələn. Onun mənə adəti yoxdur. Evdən gələn yemək niyə verilmirdi sizə? Evdən gələn yemək də verilmirdi. Dedi, tapşırıq var. Bağırov Vaqiflə, polisin əməli şeydir, buxaltırı, Pakovnik Leytlə, Bağırov Vaqif, bir də bədəli vərzumanlar, kobaronlar. Bunların dedi, tapşırıq ilə sizə yemək verilməyəcək.
Hə. Niyə onlar polisdə şey ağsaqqaldılar? Polisin böyüklüdülər. Onlar rayon ağsaq icra başçısı, rayon prokurorudur, polis rəisidir. Bunlar nə deyir? Bağırov, Vaqiflə, Ərzuman Bədəlov nə deyir? Rayondakı bu, yəni güc strukturları onların dediyindən oturur durur. Yəni güc strukturu ilə. Bunlar nə deyir ki, güc strukturlarından nə deyəcək? Bədəlov, Ərzuman. Sənin indiyə gətirdiyim iynə dərman müalicə olunursan orada indiyənə qədər. Burada da mən iynə dərman atma atıram. Kürdəxanda. Burada da hər gündə çıxıram, gündə iki də bir dəfə iynə vırdıram mən. Başın yenə də pis vəziyyətdədir sənin. Hələ ki yaxşılığa doğru gedir. 2 ay 10 gündür, yax indi bir 10 gün onlar yaxşılığa doğru gedir mənim. Başıma da vırmışdılar onlar təpiklə. Böyrəklərimə, inansa ağzıma, belə qarın boşluğuma, hara gəldi vırmışdılar. Təpiklə? Bəli, təpiklə. Rəşad, bunu göndərəcəm yuxarılara, prezidentə, Daxil İşlər Nazirliyinə, ondan sonra Respublika Prokurorluğuna, Ədliyyə Nazirliyinə bu haqda tədbir görsünlər. Çünki ona görə, sənə bir dənə söz deyim, prezidentim də, nazirim də, Respublika Prokurorum da, Ədliyyə Naziri də bu haqda tədbir görəcəklər, yəqin ki. Mən EVS-ə gedəndə, əli, özüm elə bil Ermənistana gedirəm. Mən bu ədliyyənin istintaq tədbirxanasına gələndə özümü evdəki kimi hissedirəm, əli. Sənin indi, sənin nədir, sənin günahın yoxdur da, düzdür mü? Bəli, bəli, mən 2 ay, 10 gündür mən burada günahsız, fakt ekspertiza da günahımı sübuta yetirməyib mənim. Fakt bu dəqiqədə, ekspertiza günahımı sübuta yetirilmir. Heç bir əlizi, qan ləkəsi, orada nə paltarda, nə onların bizini iddiam elədiyi maddi ilə mənim günahımı sübuta yetirilmir. Siz polis vırmışdınız ki, orada qan izi olsun. Bunlar şər böhtan yıxmaq üçün, şər böhtan yaxmaq üçün bunu qurublar, bunu belə oynayıblar. Qurmaydı. Polis prokuratura müstəntiqi millətib mənə deyir ki, sən heç bir əlizin çıxmadı. Dedim, mən nə gözləyirsən? Dedim, mən tutulduğum gündən, saxlanan bu quruma qurulan gündən mən deyirəm ki, bizim günahımız yoxdur. Və siz orada nə axtarırdınız? Bu paltarlarda, baltalarda nə axtarırdınız? Nə çıxmalıydı ki orada? Sənə bir dənə söz deyim, heç maraqlanmırlar ki, siz nə üstündə prezidentə yazırdı Rauf, nə üstündə Daxil İşlər Nazirliyinə yazırdı, nə üstündə Respublika Prokurorluğuna yazırdı, Ədliyyə Nazirliyinə yazırdı. Maraqlanmırlar. O yazmağın üstündə. Bunlar vəzifəsini qorumaq üçün yuxarı yazmaya Rauf, bunların başını ağrıdırlar və yuxarılara çağırıb, yuxarıda oturan məmurların aşağıda olan, nazirlikdə olan məmurlar pul alır. Ona görə də ki, bu işi...